İlham Əliyevdən, onun yoldaşı Mehriban Əliyevadan çox xahiş edirəm. Bu şalım onların ayağının altında olsun. Yenə də deyirəm, onlar o qədər gözəl insanlardır. Onların ürəklərində rəhim var. Rəhim salsın Allah onların ürəyinə. O cavan oğlana kömək eləsin. Elə bir öz balası kimi. Küçədə sorğu edərkən əməkdaşımıza yaxınlaşan bu xanım sizə sözüm var dedi. Dedi ki, yəqin sosial durumdan, pensiyanın azlığından şikayətlənər. Ancaq o, bloger Mehman Hüseynov barəsində danışdı. Əslində, yaşlı insanların gənc blogerləri, jurnalistləri tanıması, onlara dəstək olması çox gözəldir. Mehman Hüseynov sözünü düz deyən oğlanlardan, müxbirlərdən biridir, jurnalistdir. Allah ona can sağlığı versin, dözüm versin. Haqsızlıqlara Allah yol verməsin. Mən yaxşı adamam, mən izləyirəm, bilirsən neçə, televizorda onun barəsində çox sən deyən demirlər. Amma internetdə deyirlər, nəvələrimə deyirəm, gətir qoy gələ, baxım görüm, bunun axırı nə olacaq? Nə üçün belə haqsızlıq baş götürür, gedir bu Azərbaycanda? Bu Azərbaycan belə döyür de axı. Bilirsiniz ki, Mehman Hüseynov 8 mart günü qadınları, anaları təbrik elədi. Yəni, özü içəridə olsa da onları unutmadı. Bir ana kimi, bir qadın kimi onun bu təbrikinə nə reaksiya verdiniz yəni siz? Çox pis oldum. Çox pis oldum valla. Ana gözyaşlarını saxlaya bilmədim. Allah onun bağlı qapısını açsın. Allah taala onu belə nəzərin üstündən əksi eləməsin. Tezliklə haqq yerini tapsın. Mən də bundan xahiş edirəm İlham Əliyevdən. Mehriban xanımdan diz çəkirəm qarşısında. Bloger Mehman Hüseynova kömək eləsin. Və salam.